Bismillahirrahmanirrahim. Kuyu suyu hakkında danışacağız. Buyurur İmam Rıza Aleyhisselam. Ma'ul bi'ri vasi'un. Kuyunun suyu genişti hükmü. Vasi genişti yani hükmü genişti. La yufsiduhu şeyun. Kuyun hiçbir şey nedir edilmez, harap edilmez. İlla yalnız o bak harap olar ki en yeteğayyara rihuhu. Onun iyi değişile. Av ta'muhu ya onun tadı değişile. Eğer böyle olsa feyunzahu minhu. Ondan su çıxarılacaq ya motorla ya bedrələrlə. Hatta yadhaba rihta iyi gedənə qədər. Və yatib ta'muhu. Və onun tadı düzələnə qədər. Niyə quyunun suyu deyir mütənəccis olmur nəcis düşən kimi gələk iyi değişilə. Baxmayaraq ki bəzi quyular qəlildir suyu. Məsələn 3 qarış yarım 4 1 qarış yarımdır. İmam buyurur ona görə ki lianna lahu maddatun. Çünki onun maddəsi var. Atdan onu götürən kimi artır. Götürürsən artır, götürürsən artır. İmam Sadiq Əsəmdən soruşdular an birin bir quyu haqqında yustaqa minha. Ondan su götürülür. Və yutavazzau bihi və ondan dəstəmaz alınır o su. Və qusilə minhu əthiyabu və paltarlar yulur o su ilə. Ve uccina bihi ve onunla xamir yoğurulur o suyla. Thumma sonra alima. Həmin o adam bildi ki ennahu kana fiha meyyid. Ki o quyuda bir meyyid vurur. Öyle heyvan var. Elbette meyyid ölü insana deyirlər. Ölü insana deyirlər. Meyyidə heyvan ölüsünə deyirlər. Meyyidlə meyyidin fərqi var. Biri təmərbutu ilə biri böyük tınadır. Burada meyyid deyir. Bir insan ölüb çıxır orada. Qala İmam Əleyhissəlam buyurdu. La bəsə bih, la bəsə ib yoxdur. Və la yuxsəl minhu thawb. Və o paltarlar ki ona yumusan, tezdən gedib o pak eləmə, ehtiyac yoxdur. Və la tu'adu minhu salatu. Və o paltarlarla namaz qılmısan, dəstəmaz almısan, o suyla namazda iadə eləmə. İadə yani tezdən namazı qılma. Niyə görə? Məlumdur nəyə görə. Çünki orada qabadır dedi. O maddəsi var. Bu bir. İkinci məlum məsələ. Rəngi dəyişməyib. Dəyişsə olacaq mütənəccis. Bir hadis de var buyurur. La yuxsalu thawbu. Paltar yulmaz. Ve la tu'adu salatu. Namaz iadə olmaz. Mimma vaqa fil beyr. O şeyden ki, o şeye göre ki, quyuya düşür. İlla en yantanna. Yalnız o vaxt yuvlar, paltarlar ve o vaxt namaz tezelenir. O zaman ki iyi gelir o. İyilene olsun. Nen iyilene? Meyyitin öz deməli iyi ilə. Ola bilər meyitin iyisi deyir o. Başqa bir iyi gəlir ondan. O dəxli yoxdur. Məhz o nəcisin iyi gəlir orada. Yəni zatı nəcisi olan şey at düşüb ora qoyur onu iyi gəlir. Fəin intənnə əgər iyilənsə qusulə minhu fəu. Paltar yuyulacaq tezdən pak olunacaq və adı salatı namazı yadı olunacaq və nuzihətil bi'ru və quyudan su çıxarılacaq ki təmizlənsin. Bir hədisdə var soruşdular imamdan anil fa'rati sıçan haqqında taqa'u fil bi'r quyuya düşür la ya'lamu biha bilmir ki quyuda sıçan var illa ba'da ma yatavadda minha dəstəmaz alandan sonra görür orada su sıçan var o quyunun içində ayu adul vuzu'u dəstəmaz təzələnəcək tezdən fəqala la imam Əlisan burada xeyir bir hədisdə var bəzilərini tərcümə edirəm daha ərəb oxumuram imam buyurur əgər quyuya quş quşlar və yaxud toyuq və yaxud sıçan düşübsə ondan 7 vedrə çıxart. 7 vedrə çıxart. Sonra soruşdum imamdan bəs namazımız necə? Dəstəmazımız necə? Paltarlarımız necə? İmam buyurur ki eyb yoxdur. Olan eyb yoxdur. Yəni demək istəyir ki o su iylənməyib ki yox. Helə belə müstəhəbdir orada 7 vedrə çıxart ki o mənaya. Bir imam Əleyhissalam buyurur Mədinə şəhərində bir quyu var idi. Bəli bir vasat. Vasata məzbələ, yəni zibilliyin yanında idi o. Fəqanət rih təhubbu və onun iyisi gəlirdi. Vatələqqa fiha əlqadir və atırdı o külək, o quyuya nəcasət, qəzir yəni nəcis. Atırdı qəziri ora. Fəqanən nəbi sallallahu aleyhi ve sellem yatavadla o minə. Amma Allahın rəsulü o quyudan dəstəmazını alırdı. Baxmayaq ki ora qəzir düşürdü. Niyə? Məlum məsələ. Çünki o rəngi dəyişilmirdi ona görə. Aşkar vatiyyada onu deyir. Bir de hadis var. Su ile aleyhisselam anir beyir. Soruşlar imamdan. Soruşuldu imam. Su ile yani soruşuldu. Sə'ələ soruşdu.
Soruşuldu imam, kuyu hakkında yaga'u fiha zabil adara. Ora düşür bir zembil, ne insan nezisi o kuyuya düşür. Ya bize kuri veyahut rutbe, ya yaş, farkı yoktu. Soruşur imamdan, kale. La be'se eybi yoktu izakana fiha maun kefir. Eğer orada çok su varsa. Bas bir adı diyor galli olum, galli olsa eybi yoktu. Burada da imam da çok su. Burada imam demesi, yani galli su daha da tam tezi gelir. Tez bulaşır su, öbür neziz düşür sonra. Ama kuyunun bir de suyu çok olur. Onda da ökür oldu kuyuda su. İmam diyor ki eybi yoktu o. Aradan gidecek orada suyun için ve onun kuyunu mütenecis elemez, bulaştırmaz. Necis yalnız da, necisin özü mütenecis yani bulaşan bir şeye dinler. Mesela suya dinler mütenecis de necis demirler. Bir de necis var, buyurur. Bəli, bəzilər kuyu düzeltirdiler, kuyunun yanında tuvalet olurdu mesela. Bu necə deyir? Soruşlar imamdan, kəm ədnə mə yakunu beynəl bi'ri və bi'rül mayı vəl baluğa. En azı dinlerde olmalıdır. Kuyunun suyu ilə baluğanın suyu. Baluğanın kanalizasyonu. Ne kadar olmalı fasılası. Fakale, İmam Aleyhisselam buyurdu. İnkanı sehlen ege yer düzdüse, yani düzenli yerdirse, fesab'u evru, yetti zira. Yani dirseğden varmak uzuna kadar, yetti zira. Yetti de bundan. Bu deli təqribən, məsələn, 3 metre, belə deyim. 3 metre, 25 santim. Bu inkanı cebelen, eğer dağlıq yerdirse, belə yetəpəli yerdirse, eylülü gəlir. Fəxamsu evru, 5 tane zira. Yani artık azalacak biraz zira. Çünkü tepeli de belə gelir. O hamısını düzeltsin olacak mesela 10 zira. Bir adı sitə var. İzə qana fəqəl bi iri əgər quyunun üstündəsə, həmin o baluğa, kanalizatsa. Fəsəbu ədru 7 ziradır. Və inkana əsfəl və əgər aşağıdadırsa, quyudan aşağıdadırsa o 7 yox olacak. Fəxamsı ədru 5 zira olacak. Min kulli nahiyə hər tərəfdən 5 zira. وَذَلِكَ كَثِيرٌ Bu özü de çok deyildi imam. Bir hadisdə var, rivayet olunub ki, سَلَاسُدَ اَزْرَعُ وَاَرْبَعَ وَاِسْنَا عَشَرَ Yani bir hadisdə var 3 zira, bir hadisdə var 4 zira, bir hadisdə var 12 zira. Soruşdular İmam Kazım Aleyhisselam'la, quyu hakkında o quyunan deyil, kənifin, tuvalet, kənif yani tuvalet arasında xamsa اَذْرَعُ 5 zira var, 2 metre yarım, belə deyil. Ya azdır, av aqal, av aqtar. Ya çoxdur biraz. Aytabazov minha ondan dəstəmaz alaq uydan. Qalə, leysə yakrah. İmam deyir, məkruh dör. Bəli, ki, min qurbin və ləb olun. İstəyir o yaxın ola, istəyir uzaq ola, fərqi yox. Onun qürü vaxtda müxtəlif də cürbəcür gəlir. Aytabazov minha, ha, indi illətini getirəcək. Niyə qürə? Lap yanında da olsa olar. Qanacası. Dəstəmaz alsın onu, bayaq təsir və qusul alsın. Ma ləm yətəğayir əlma. Madam ki su, qanacasının suyunu gəlib, quyunun suyunu bulaşdırmayayım, iyi gəlmirsin. Bəs burada məqsəd nə deyir ki, deyir uzaqda olsun, yəni adətən bulaşdıra bilər, biraz uzaqda elə, ehtiyat edirlər o məni. Bəs o hökmdür, qanundur. Ona deyirlər, hökm-i irşadi deyirlər ona, yəni ki, imam yol göstərir ki, bunu eləmə, biraz uzaqda qoy onu. Çünki onun iyisi varacaq, sənə suyu nəyincə bulaşdıracaq, iyi gələcək. Məsələn, burada şeyx deyir ki, buradan, bu rivayətlərdən belə zahirdir ki, bu tabaud, yəni biri deyir 5, birini 7-dir. Bu tabaud nədir? Əl-əvvəl istihbabdır, müstəhəbdir bu. Yol göstərirsən. Və həmçinin o ki deyir quyudan çıxart kinad. Amma sonra deyir ki quyudan suyu çıxart. Amma sonra deyir ki qulduğu namazlar səhiyyidir və yaxud indi şey eləyə bilərsən. Hə, orada da deyir ki nə? Hökm olunub müstəhəbbə. İndi müstəhəbdir olan oradan su çıxardasan. Niyə bu hamısı rivayətin ixtilaflarından bilinir ki bu müstəhəbbə əmr, vacib əmr olsaydı orada bir daha şey gələrdi. Bəzi rivayətlər var ki, şeyx deyir ki, zahiri budur ki, bir mundar düşən kimi o nədir? O su olur da mütənəcis. Zahiri budur. Və bunu həmin elbə təqiyyəyə və təğayyora. Mütləq gəlir, amma orada qeydi ayrı yerdə. Təğayyor olur, yəni dəyişilib su. Və bununla belə ki, sərihdir nəzasətdə o rivayətlər. Yəni nəcis olub su, ondan dəstəməz, amma sərihdir. Yəni dəqiqdir. Bəzi rivayətlər zahirdir, bəzi rivayətlər sərihdir. Sərih o rivayət edilən nas diyor. Bir də məna verə bilər. İkinci məna yoxdur, dəqiqdir. Orada bilinir her şey. Orada kimse şək eləmir. Zahir budur ki, zahir budur deyil. Zahir nədir? Budur. Yani rivayetin içində nəsə ola bilər. Axtarmaq lazım. Amma sərih budur ki, konkret deyil ki, nə? Sərih yani konkret belə deyil. Sonra deyil, burada tətimə gətirir, yani söz bəhsin tamamın. Deyil ki, rivayetlərin de, görəcəyi söz gətirəcəm deyil. Tez-tez gətirəcək rivayetləri. Bəzində deyil 50 vedrə, bəzində deyil 40 vedrə, bəzində 30 vedrə. Deyil, bunlar hamısı ixtilafı nəyə? Bu demək istəyir ki, azı kifayətdir, çoxu müstəhəbdir. 30 kifayətdir, 40 vedrə nədir müstəhəbdir.
Amma hər halda qanun budur, bax hər halda. Məsələn, dəvəyə yazıb məsələn də tutaq 40 vedrə məsəl çıxıram. Sən dəvənin ölüsünü çıxartdın, 40 vedrə çıxartdın oradan. Gəlin görsən, iyi gəlir, xeyri yoxdur. 140 vedrə də ola bilər o. 1000 vedrə də çıxarda bilərsən. Bütün günü sutkanı sən orada motorunu su çıxarda bilərsən. Əsas məqsəd nədir? Oradan da iyi aradan keçsin o quyudan. Bəs kənd yerlərində quyu zad olur. Bəs bu mübtəlabih məsələsidir. İnsanın başına gələ bilər. Quyudan mındarlandı, mış düşdü, iyi gəldi, dadı dəyişdi, qan düşdü, su saraldı, dəyişdi su. Lazımdır o su qırmızı olsun. Bir damcı saraldı ki, fayda elə, oldu mındar. Mütənəcə su. Ondan istifadə eləmək olmaz. Gərək ya üstündən yağış tökülə, ya oradan suyu çıxardasan, ya da biraz gözləyəsən, yavaş-yavaş o atdan, neynəsin, onu qarışdırsın. Atdan matta var adı düş. Ondan sonra da özünə tağayır tapsa, olacaq paşı. Bir də var ki, hə, bir dənə məsələ var. Bu quyu bildiyi atdan matta gəlir. Bir aydan sonra gəldi, gördü ki, təmizlədim. İyi yoxdur. Amma vedrinə çıxarmadım. Bir də var ki, nə? Hovuz. Yeşil hovuzdur. Qırmızı, məsələn, çaxır tökülüb ora. İyi də qarışıb bir-birinə, çaxır hissi gəlir, rəngi dolub sarı. O hovuzdan sən dəstəmaz ala bilmərsən. İndi getdim bir aydan sonra gəldim. Gördüm ki, tərtəmizdir, yağış da yağmayıb. Bəs o necə pak olur, deyir, o işqallıdır. O qalacaq o nəyində keçmiş hökmündə. Çünki onun maddəsi yoxdur. Və onun üçün dəlil lazımdır ki, bunun pak edici bir şey var ya, yoxdur. Quyuda dəlil var, maddə. Atdan gəlir. Amma buna nədir? Dəlil yoxdur. Bu qalacaq nəyində? Nəzasətində qalacaq. Məsələn, burada rivayətlər gətirir. Məsələn, dəvə düşdü deyir, öldü quyuda. Rivayət var ki, bütün suyu çıxardacaq sonra. Əgər çaxır töküldü, rivayət var ki, bu da həmçinin budur. Bütün suyu töküldü, çıxardacaq oradan. Bütün suyu da vedrinlə dolub. Rivayət var, xəmir, yəni üzümdən düzələn, bir də var nəbiz. Nəbiz xurmadan düzələn çaxır. O yüzden məst edici. Bəzi rivayətlərdə var, Səlasunla Dolvan, 30 vedrə. Bəzi rivayətdə var, 20 vedrə. Bəzi rivayətdə var, məsələn, deyir ki, inək, öküz, dana düşüb quyuya, ölüb. Rivayət olunub ki, orada belə bir şey ölsə, bütün su çıxacaq. Eşşək, dəvə, orada nə da çıxacaqlar? Bir kür qədər su çıxarılacaq. Məsələn, belə deyir, 400 litr çıxarılacaq. Sonra, bövül və insan nədisi, sidinə insan nədisi düşdü quyuya. Yəni bu dəyişsə 100% nə etməlisən? Rəngi dəyişsə 100% nə etməlisən? Çıxarmalısan. Dəyişməsə nədir müstəbi? Deməli deyir ki, uşağın bövlü fərq eləyir. Bövlü sabik. O birisi bövlülərlə fərq. Özü oğlan uşağın bövlü əgər südəmirsə fərq eləyir. O da sonra keçər. İndi burada quyu haqqında ümumiyyətlə deyir burada uşaq. Oğlan uşaq. 7 vedrə çıxarmalısan. Dəyişsə mütləq çıxarmalısan 7 vedrə. 7 vedrədən sonra yenə də iyi gəlsə yenə də çıxarmalısan. Söhbəti yoxdur. Yox, iyi gəlməsə, dəyişməyibsə, 7 vedrə çıxarmaq nədir? Müstəhəbdir. Bəzi rivayətdə var, uşağın istədiyi düşsə ora, 1 vedrə çıxaracaqsan. Deyib, bu rivayətə həml ediblər nəyə? Südəmər uşağa. Çörək yiyən uşağa yox. Bəzi rivayətdə var, hamısı quyunun hamısı çıxaracaqsan. Bu da həml ediblər nəyə? Su hamısı dəyişsin, mütəğayir olsun. Məlum məsələdə. Bəs rivayətlər bir-birinə zidddir. Diqqət elə düşsən. Kimdir ki, rivayətlər bir-birinə zidddir, o insan rivayətdən xəbəri yoxdur, oxumayıb. Bəli, bəzi vaxtı olur, imamın orada qaydası var. Çox olsa, çox əməl edilir. Bir də rivayət olsa, biri tərk eləyin, yəni hörmətsizlik eləməmək şərti ilə. Tərk eləyin, kənara qoyun, o imam deyib, biz demişik, onu ola bilər. Amma biz söz bilmirsiniz, niyə qoyun, o demişik. Sonra böyük kişinin sidiyi düşüb quyuya 40 vedrə. Gəlin o qaydalar yazıq saxlayırız. 40 vedrə nə vaxt müstəhəbdir? Əgər 20 vedrədə iyi gəlmədisə, qutardı iyi, gəndi 20 vedrə götür müstəhəbdir. Yox, 40 vedrədən sonra gəndi iyi qalıbsa neçə vedrə olsun 100 vedrə. Axıra kimi hamısı. Bir hədisi də var, deməli, bir hədisi də var. Fi bi'rin yadxuluha ma'lumatar. Bir quyu ki, yağışın suyu düşür ora. Fihil bovlu, amma quyuda bövül var. Quyuda bövül var və yaxud yağış suyuna gəlir bövül bir yerdə. O da çox ehtimal. Və nəcis düşür ora. Və əbavlı da va, orada heyvanların bövlü var. Davab bayan ata eşşək, at eşşək, dəvə var. Və arvafuha olan peynləri düşür ora. İmam Əl-Səlam buyurur, 30 vedrə oradan çıxarılsın. 30 vedrə oradan çıxarılsın. Bir rivayətdə var 30 vedrə bövüldə. Bir rivayətdə var damcı sildilər düşsə neçə vedrə? 3 vedrə. Dəla yəni ən azı 3-dür. İnsanın nəcisində 10 vedrə bəzi rivayətdə var. Əgər ərisə getsə o nəcasət 40 və ya 40 və yaxud 50 vedrə. İt düşüb quyuya ölüb. Və şibhi it, it oxşayan heyvanlar. Onun razmenində olan belə deyir. Rivayət var ki, o 20 vedrə oradan çıxarılacaq. Ya 30 vedrə, ya 40 vedrə.
sin ne olur, sin ne olur bir şey edirlər. O da həmçinin buzulu. Bəzi rivayətdə var, it düşsə bütün su oradan çıxarılacaq. Hətta don, həmçinin donuz da. Və həml olunub təğayyura, yəni quyunun bulaşmağına. İyi gəlirsə, iyi gəlmirsə müstəhəb 20 metr. Bir hədisdə var, diqqət eləyin. Əgər de inxur xaracəl kəlbu minha xəyyən, əgər it oradan diri çıxıbsa quyudan, nuzixə minha sab, dilə, 7 vedrə çıxarılacaq. Bəs məlumdur ki, o işi deyir orada 20 vedrə, beyan edilir. Orada deyir, ölüyə aid, ölüyə aid. Bəzi rivayətlər də var, diri çıxsa yani 7. Bu da həmlə olub nəyə? Həmlə olunub, əgər it ulaşmayıbsa. Bəzi rivayətlər var 5. Bəzi rivayətlər var donuzda 20 vedrə. Quşlar necə bəs? Deyir, toyuq düşsə 7 vedrə, rivayət olunub. Bir rivayətdə var, toyuq düşsə 2 vedrə və yaxud 3 vedrə. Gör, nə fərq eləyir? Bir rivayətdə var, başqa quşlar, sərçə, cad, belə-belə şeylər düşsə 1 vedrə bəs eləyir. Bəs qoyun necə? Rivayət olunub ki, 9 ya 10 vedrə və həmçinin rivayət olunub 7 vedrə. Balaca sıçan necə? Rivayət olunub ki, 7 vedrə və hətta rivayət olunub 3 vedrə. Və həml olunub o birinci ikidir 7 vedrə, həml olunub nəyə o rivayət? Əgər mış parçalanıbsa orada, əti parçalanıbsa. Sveci 4-də belə deyək, təravətdir 4. Bəzi rivayətlərdə var 40, 40 vedrə mış üçün. Bəzi rivayətlərdə var 2 vedrə. Bəzi rivayətlərdə var 3 vedrə. Bir rivayətdə var, əgər parçalansa və iyilənsə, bütün su çıxacaq oradan. O, mışın ölüsünə bulanmış suda, parçalansa gəlmiş. Sən belə deyə var, rivayət olunur ki, 20 vedrə. Qurbağa və əqrəb, bunlar ki, paçdır. Yaxşı, bəzi heyvanlar paçdır. Qurbağanın ölüsü də paçdır, nəcisi də paçdır, hər şey paçdır. Əqrəb nəmsindir. Əti olmayan heyvan paçdır. Əti yoxdur onların da, məsələn, həşərat. Qurbağanın da əti olsa da nəfsi sayləsi yoxdur. Başın kəsəndə onun ya qolun kəsəndə qanı sıçramır. Onun ölüsü paçdır. Bütün heyvanlar ki, qanı sıçramır, su iti məsələn. Bilim, balina, delfin, bunların kəsiləndə qanları sıçramır ki. Bunlar hamısında deyil, krokodil özü etmişsən, qanları sıçramır. Kərtənkələ, ilan, bunların ölüsü də bak, hər şey bak. Çünki bunun nəfsi sayləsi yox deyil, atıcı qanı yox deyil. Rivayətdə var, qurbağa da düşsə 3 dənə vedrə çıxardın. Niyə qura? Nədir onu görür, yox. Bu Allahın hökmüdür. Allahın hökmüdür. İndi biz deyək ki, zəhər tökə bilər ora, hər nədir? Qardaşım, o bizim elmimiz yoxdur, qurbağa var, zəhər yoxdur. Rivayət olunub 7 vedrə qurbağada. Bir dənə rivayət var 1 vedrə. Bir dənə rivayət var ki, heç bir şey lazımdır çıxarmaq. Baxın, gördünüz orada fərq. Əqrəbdə var 10 vedrə. Və rivayət olunub 3 vedrə. Əqrəb və ona oxşayan şeylər. Bir dənə rivayət var kulli qaydadır. Kullu şeyin, hər bir şey ki, yəqa'u, düşür fil bi'ri, quyya, leysə ləhu damın, ki onun qanı yoxdur, yəni nəfsi sayləsi yoxdur. Yəni, sıçrayan qanı yoxdur o mənada. Mislül əqrəb, əqrəb kimi, mislül əqarib, əqrəblər kimi, vəl xanafis, tarakan, məsələn. Və şubahu, dalik və bunlar oxşar şeylə, fələ bəsə, bu neyib yoxdur deyir. O yüzden bir rivayətdə belə deyir. Amma orada deyir, 10 vedrə çıxart. Zəhərdən mi görə, ya hər nədir, axır deyir, çıxır. İnsan necə bəs? Deyir, əgər ölübs, quyuda ölübsə, 70 vedrə çıxarılacaq ondan sonra. Bir rivayətdə var, cunub insan daxil oldu quyuya. 7 vedrə oradan çıxarılacaq. Qan necə bəs? Rivayət olunur ki, qoyunun qanı düşsə 30 ilə 40 arası vedrə çıxarılacaq. Bığrının qanı düşsə insanın 1-2 vedrə, 3 vedrə belə deyə ən az. Toyuğun qanı da həmçinin üzrə 3 vedrə. Və rivayət olunur qanda 20 vedrə. Və rivayət olunur bir damcı qanda 30 vedrə. Hamısı bunlar nədir? Müstahabatdır. Və rivayət olunur toyuğu kəsəndə qan çıxıra boğazından onun özünə neçə vedrə çıxar. Meytə. Meytə yəni heyvan ölüsü. Rivayət olunur ki 20 vedrə. Leşin özü ilə, əgər çox leşlənibsə, 100 vedrə. Çünki adətən bu suyu dəyişdirir, iyi gəlir, 100 vaz iyi gəlir. Bəzi rivayətdə var ki, öyle heyvan düşsə, yəni qanı sıçran heyvanda, bütün su çıxarılacaq ondan. Quyunun söhbəti qutardı.